Amerika Birleşmiş Ştatlarının prezidenti Joe Biden'in oğlu Hunter Biden ve kardeşi James Biden atasının siyasi nüfuzundan biznes əlaqələrində istifadə etdiyinə görə Kongresə ifadə verməyə çağırılıb. BBC xəbər verir ki, bu barədə Amerika Birleşmiş Ştatları Kongresinin Nümayəndələr Palatasının Nəzarət və Hesabat Komitəsinin sədri James Comer açıqlama verib. O bildirib ki, Biden ailəsinin üzvləri Joe Biden'in vitse prezidentlik dövründə xaricdən aldıqları ödənişləri gizlətmək üçün 20-dən çox paravan şirkət qurduqları iddiasını ehtiva edən bəzi maliyyə sənədləri əldə edilib. Ağ Evin mətbuat katibi Karin Jean-Pierre mətbuat konferansında bunun bir ildir davam edən bir araşdırma olduğunu və prezident Biden'in səlahiyyətlərindən sui-istifadə etdiyinə dair heç bir sübut tapılmadığını söyləyib.